Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyənin Ağrı əyalətində bir əsker həlak olub. Bu barədə Oxu24.com Türkiyə mətbuatına istinadən xəbər verir. O helikopterlə Doğu Bayazıt Dövlət Xəstəxanasına çatdırılıb, lakin həkimlərin göstərdiyi səylərə baxmayaraq şəhid olub. Xalq artisti xanəndə Mələk xanım Əyyubovanın övladlarının fotosu yayımlanıb. Bir az xəbər verir ki, fotoda xanəndənin qızı Nəzirin və oğlu yer alıb. Foto izləyicilərin marağına səbəb olub. Paylaşıma çox saylı bəyəni gəlib. Həmin fotonu təqdim edirik.